Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən dəstə üzvləri saxlanılıblar. Keçmiş məhkum Vüqar Əliyev tutulub. Onun üzərinə baxış zamanı 1,67 qram yaşadığı evdən isə 0,613 qram heroin aşkar edilərək götürülüb. Vüqar Əliyev istintaqa verdiyi ifadəsində narkotik vasitəni Fərdə adlı şəxsdən aldığını bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq Bakı şəhər sakini Fərdə Qasımzadə də tutularaq istintaqa təqdim olunub. Onun üzərində şəxs axtarış aparılan zaman 4,571 qram heroin aşkar edilib. Baş idarə əməkdaşları narkotik vasitələrin mənbəyinin müəyyən edilməsi istiqamətində əməliyyat tədbirləri daha da genişləndirərək Fərdə Qasımzadəyə heroini satan Xırdalan şəhər sakini Elnur Kazımov və həmyerlisi Ramil İspəndiyarov da saxlamağa nail olublar. Elnur Kazımovun üzərindən 1,467, Ramil İspəndiyarovdan isə 100,947 qram heroin aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq Ramil İspəndiyarovun yaşadığı evə baxış zamanı əlavə olaraq 398,499 qram heroin, 52,454 qram metamfetamin, həmçinin bir ədəd idman tapancası, bir ədəd beş parmaq və bir ədəd dəyənək götürülüb. Kakos satmışdım Fərdə adlı birinə, mən tutdular. 25 manata, 10 qram. Kilo miqdarda narkotik Endura satmışdım. Kokain, bir də ki, şişə. Faktla bağlı dəst üzvləri barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb istintaq tədbirləri davam etdirilir.